Şuranın etiraz aksiyalarıyla bağlı siz demişdiniz ki, bu sona qədər davam edə bilməz və iqtidar sona dək bizə yox cavabı verə bilməz və razılaşdırılmamış aksiyalar gündəmə gələcək. Bu barədə son vəziyyət bilmək istərdik. Bəli, Sevinç xanım, biz hesab edirik ki, sərbəst toplaşma azadlığını təmin eləmək bütün başqa problemlərimizin açardır. Çünki biz, bax, haqqında bir saatdan artıq danışdığımız bütün problemlərin hamısına etiraz etməkdən ötürü bizim hüququmuz olmalıdır ki, din şəkildə toplaşaq meydanlara, oradan Qarabağ qalasinə sahib çıxaq, siyasi məhbusa sahib çıxaq. Həmin pul, Azərbaycandan uğurlanmış pulları tələb edilir. Seçki saxtakarlığına etiraz edək, azad seçki istəyək, bütün başqa problemlərimizin hamısını, uşaq pulu istəyək, bahalaşmaya etiraz edək, maaşlarımızın azlığına etiraz edək. Bütün bunların hamısını eləmək üçün bizə nə lazımdır? Sərbəst toplaşma azadlığı lazımdır. Bütün dünyanın istifadə elədiyi sərbəst şəkildə dinc mitinglərə çıxıb hökumətdən nə istədiyimizi, nəyə etiraz etdiyimizi söyləmək imkanımız olmalıdır. Amma qapalı bir dairə yaranıb. Azərbaycan hakimiyyəti konstitusiyanı pozur, konstitusiya ilə hesablaşmır. Artıq bir ilə yaxın müddətdə Azərbaycanda sərbəst toplaşma azadlığı qadağan edilib. O, Lökbatanda miting üçün ayrılan yeri heç kim ciddiyə qəbul eləməsin. Ora praktik olaraq mümkün deyil ki, nəinki 20-30 min, heç 3-5 min adamın ora getmək imkanları yoxdur. Söhbət bir ki, avtobusdan yarım saatdən bir gedən uzaq bir məsafəyə avtobusdan söhbət gedir. Hətta nəzəri cəhətdən belə minlərlə maşınla durub ora getmək istəsən, orada tıxac yaranar, heç ora günün ərzində gedib çıxa bilmərsən. Belə bir yerdən gedir söhbət, onu yəni qoydu qırağa. Faktiki bizə yox deyil. Və biz indi düşünməliyik, hamımız birlikdə millətcə, əziz həmvətənlər, millətcə düşünməliyik. Mən sizinlə açıq danışıram. Bir tərəfdən, biz əlbəttə ki, haqqımızın, ən fundamental haqqımızın, başqa problemlərimizin də həlli üçün açar olacaq haqqımızın əlimizdən alınması ilə əbədiyən barışa bilmərik. Nə olacaq bəs? Biz elə danışıb-danışıb qalacaq, ancaq elə şikayətlənəcəyik. Bəs çıxış yolu, əgər meydanlarda, dinc mübarizə də olmayacaqsa, bu da qapanacaqsa, nə olacaq bəs? Əbədi ailə hakimiyyəti mi olacaq? Biz bununla mı barışacaq? Ona görə də biz mütləq tapmalıyıq o çıxış yolunu, o haqqımıza qayıtmalıyıq. Amma eyni zamanda, biz çox məhfiliyyətlə yanaşırıq məsələlərə. Qarşımızda duran qüvvənin də bilirik ki, bəhanə axtarır, onu da bilirik ki, nə dərəcədə xalqımız buna hazırdır, ondan asılı olmayaraq başlanmış proses uğursuzluqla da bitməməlidir. Deməli, bu iki ortanı düşünməliyik biz. Bir tərəfdən çıxış yolu tapılmalıdır, hərəkət olmalıdır. O biri tərəfdən isə proses hər hansı səbəbdən cəmiyyətə ilə görünməməlidir ki, birdən nəticəsizlik oldu, olmamalıdır. Davamlı olmalıdır proses. Biz bu prosesin nəticəsiz yarımçıq qırılmasına imkan verməməliyik birlikdə. Ona görə də hamımız ayıq gözlü olmalıyıq. Qərarlı, düşüncəli, strateji düşüncəli olmalıyıq, ardıcıl olmalıyıq, qarşımıza hədəf qoymalıyıq, o hədəfə doğru addım-addım getməliyik. İlk addım, artıq qərarımızı vermişik gələn həftənin ikinci günü saat 12-də Bakı Şəhər İcra Hakimiyyətinin qabağında etiraz aksiyası olacaq. Bizim konstitusiya olan miting hüququmuzu parmaq da olsa əlimizdən alan birinci olardı. Onlar məktub göndərib bizə deyirlər ki, olmaz, konstitusiyanı biz nəhv eləmişik. Sizin haqqınız yoxdur toplaşmağa. Ona görə də xalq cəfəsinin fəalları, üzvləri gedəcəklər, həmin bizim etirazımızı Bakı Şəhər İcra Hakimiyyətinə təqdim eləyəcəklər və biz bu mərhələ üçün əsas məsuliyyəti partiya funksionerlərinin, partiya fəallarının üzərinə götürürük. Amma bu o demək deyil ki, siz istəsəz gəlib o prosesi müşahidə eləyə bilməzsiniz. Gəlin, maraqlıdırsa sizə o prosesi yerindəcə elə müşahidə eləyin ki, cəhbətçilər Bakı Şəhər İcra Hakimiyyətindən necə tələb edirlər haqlarını. Ona görə də bu bizim ilk addımımız olacaq. Sonra nə olacaq? Sonra sizin haqlarınızı... Əli bəyin internetində problem yarandı. Əlbəttə, biz razılaşdırılmamış aksiyadan danışırdıq. Nə qədər rəmzi. Mən elə isə Əli bəyin dediyini təkrar edim. Yəni, mən də sizin kimi dinləyirəm. Əlbəttə ki, məndə bundan artıq məlumat yoxdur. Amma Əli bəy deyirdi ki, gələn həftənin ikinci günü Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında aksiya olacaq.
etiraz aksiyası və Əli bəy deyirdi ki, bu aksiyada Xalq Cəbhəsi partiyasının funksionerləri iştirak edəcək. Əli bəy, sizi eşidirik. Mən əsas fikrimi ifadə edən zaman kəsdilər interneti. Başqa bir qurğu ilə mən sözümü yekunlaşdırıram ki, bəli, biz qərarlıyıq, biz sərbəst toplaşma azadlığını əldə etməkdən ötürü lazım olsa istənilən addımları atacağıq, biz dinc mübarizə aparırıq, keçirəcəyimiz aksiyalar dinc olacaq, amma qərarlıyıq, hətta Azərbaycan hakimiyyəti hesab eləsə ki, kütləvi həbslərlə bunun qarşısını aldıracaq, o kütləvi həbslərə də biz hazırıq, başqa yolu yoxdur, Azərbaycan xalqının sərbəst toplaşma azadlığı ona verilməlidir. Gərəkirsə, sərbəst toplaşma azadlığını əldə etməkdən ötürü biz istənilən məhrumiyyəti yaşamağa da hazırıq. Mən Əli bəy bir daha istərdim siz təkrar edəsiniz gələn həftənin ikinci günü ilə bağlı olan planınızı. Bəli, gələn həftənin ikinci günü saat 12-də Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında etiraz aksiyası keçirilib, sərbəst toplaşma azadlığına, boğulmasına öz etirazımızı bildirəcəyik. Minnətdaram və siz dediniz ki, bu ilk növbədə cəbhəçilərin, AXCP funksionerlərinin aksiyası olacaq, belə mi dediniz? Bəli, bu ilk növbədə cəbhəçilərin tədbiri olacaq, amma əlbəttə ki, kimlərsə istəyib müşahidə eləmək istəsə bu tədbiri, onlar da gəlib özləri bu hadisəni kənardan müşahidə edə bilərlər. Yəni, bu Azərbaycan vətəndaşlarının hüququdur, müşahidə bəli, etmək... Bəli, hüququdur, sadəcə açığı, biz o əsas zərbəni öz üzərimizə götürürük burada, hələ ki, biz bu mərhələdə bütün hamını dəvət eləmirik bu aksiyaya. İlk növbədə özümüz, partiya fəalları, Milli Şura rəhbərliyi bu tədbirdə iştirak eləyəcək. Amma prinsip etibarilə heç kəsin də sərbəst toplaşma azadlığını heç kim əlindən ala bilməz. O cümlədən kimlərsə bu prosesdə iştirakçı olmaq istəyəcəklərsə də bu onların hüququdur. Siz kütləvi həbslər ehtimalı dediniz. Əlbəttə ki, var kütləvi həbslər ehtimalı da var. İlk növbədə elə ona görə biz bütövlükdə hər kəsi yox, ilk növbədə cəbhə fəallarının gücü ilə bu aksiyanı həyata keçirmək istəyirik.